Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalın urolog-androloqu Mirik Mətqiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, Pertukan əməliyyat üsulu ilə 050-662-6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazılın və icbari tibbi sığorta xətti ilə tamamilə ödənişsiz daşlardan qurtulun. Keçid edək xəbərlərimizə. Dünyanın ən təmiz qanlı ailəsi. Bu ailədə hamı bir-biri ilə evlənir. Nəticə isə təbii ki, faciəvidir. İnsan kimi yox, donuz kimi xoruldamağa başlayıblar. Birlikdə izləyək. Ən təmiz qanı qarışmayan ailə ilə tanış olun. Whittakerlər Amerikada yaşayırlar. 1819-cu ildən bəri onlar sadəcə öz ailə üzvləri ilə münasibətdə olur. Nəticədə bəziləri nitqini itirib, danışmaq yerinə heyvan səsləri çıxarır, donuz kimi xoruldayırlar. Qəzəblənəndə qaçır və öz ətraflarında fırlanır, hətta it kimi hürürlər. Normal danışanların isə bəbəkləri əks istiqamətə meyillənib. Ailədə doğulan uşaqların çoxu ciddi fiziki və əqli problemlərlə doğulur. Onların bir-biri ilə ünsiyyət üçün fərqli səslərdən ibarət xüsusi dildə formalaşıb. Kinorejissor Mark Light ailə haqqında Soft White and the Belly sənədli filmini çəkdikdən sonra dünya ictimaiyyətinin diqqətini cəlb edib. Xatırladaq ki, qohum evlilər eyni soydan gəldikləri üçün ana və atanın eyni genin surətini daşıyırlar. Qohum nigahlar genetik xəstəlikləri artıran önəmli faktordur. Dünyada əngəlli doğulan uşaqlar 1%-dirsə, qohum evliliklərində 9%-dir. Bu ailələrdə ölü və yarımçıq doğuşların sayı yad evliliklərə nisbətən 2 dəfə çoxdur. Qohum evliliklərdə ən çox rast gəlinən qan xəstəlikləri, göz, qulaq, əzələ sinir, ürək damar və şəkər xəstəlikləri, ağıldan kəmlik və s.dir. Qan xəstəlikləri arasında isə talasimiya, hemofiliya və başqa qan xəstəlikləri daha çox yayılıb. Qəbul etdiyimiz qidalarda bir sıra şirinləşdirici məhlul var ki, o ölüm riskinə səbəb olur. Hətta insultun əksərən səbəbi də məhz bu məhluldur. Bununla bağlı Baku City Hospitalın kardioloq Validə xanım Ağayevaya müraciət etdiyi baxaq görək doktor bu xəbəri necə şərh edir. Saqqızdan diş pastasına qədər bir çox məhsulda süni dadlandırıcı olaraq istifadə edilən ksilitolun infarkt, insult və ölüm riskini artırdığı üzə çıxıb. Medical Media az xəbər verir ki, tədqiqatın nəticələri həyəcan vericidir. Belə ki, kiçik miqdarda istehlak edildikdə belə qanda yüksək səviyyədə görülür. Bu, infarkt və insult riskini təxminən 2 dəfə artırır. Mövzu ilə bağlı Baku City Hospitalın kardioloqu Validə Ağayeva danışıb. Süni dadlandırıcılar müasir həyatda demək olar ki, bir çox hazır yeməklərdə, hətta işlətdiyimiz müxtəlif vasitələrdə yer alır. Məsəl üçün, saqqız, diş pastası və s. Süni, yəni kimyəvi dadlandırıcıların bir çox yan təsirləri var. Onlar yaddaş pozuntusu, dəridə ləkələr, miqrin tutmaları, baş gicəllənmə, apatiya, insulin səviyyəsinin qalxması, artıq çəkinin alınmasına səbəb olur. Amma son araşdırmalara görə süni dadlandırıcılar infarkt və insult riskini 2 dəfə artırır. Ona görə gündəlik rasionumuzda süni dadlandırıcılardan uzaq olmaq tövsiyə olunur. Sonda həkim sağlamlığınızı mühafizə etmək üçün təbii qidalara üstünlük verməyin vacib olduğunu vurğulayıb. Ekranda gördüyünüz bu xanım 28 yaşı olmağına baxmayaraq ölümü seçib. Səbəb isə yaşadığı müəyyən psixi problemləridir. Nə qədər həkimlə müalicə alsa da, yenə də tamamilə sağala bilmir. Buna görə də nişanlısının, iki pişiyinin olmağına baxmayaraq evtanaziyanı seçib. Və artıq ölkənin Səhiyyə Nazirliyi bunu qəbul edib və gələn ay bu 28 yaşlı xanımın həyatına son veriləcək. Ümumiyyətlə, evtanaziya haqqında nə düşünürsünüz? İnsanın həyatı ilə bağlı ölüm ya da qalmaq haqqında qərar verməyə haqqı varmı?
28 yaşlı gənc qız evtanaziya yolu ilə ölməyə qərar verib. Hollandiyalı Zoraya bir neçə il əvvəl evtanaziya etməyə icazə almaq üçün həkimlərə müraciət edib. O, depressiya, autizm və şəxsiyyət pozuntusundan əziyyət çəkib. Fiziki cəhətdən sağlam, sevgilisi və iki pişiyi olmasına baxmayaraq, gənc qadın həyatına son qoymaq qərarına gəlib. Psixi müalicə alsa da, dərmanlar qəbul etsə də, həkim müalicənin qıza kömək etmədiyini təsdiqləyib. Evtanaziya Hollandiyada qanuni olsa da, adətən ağır xəstəliyi olan insanlar tərəfindən istifadə olunur. Nəhayət, çox saylı müraciətlərdən sonra Zoraya depressiya ilə mübarizə aparmaqdan yorulduğu səbəbilə evtanaziyaya icazə verilib. Evtanaziya yaxın həftələrdə baş tutacaq. Təyin olunmuş gündə həkim briqadası qızın evinə gələcək. Əvvəlcə sakitləşdirici dərman qəbul edəcək, sonra komaya salınacaq və yalnız bundan sonra ürəyini dayandıracaq dərman vurulacaq. Qeyd edək ki, 2001-ci ildə Hollandiya evtanaziyanı qanunləşdirən ilk ölkə olub. Yay aylarında hansı prosedurları qətiyyən eləmək olmaz? Çünki qaş düzəldən yerdə vurub gözü çıxartmaq olar. Baxaq. Yay aylarında xanımların etdiyi kosmetoloji prosedurlar üz dərisi üçün zərərli ola bilər. Bəs yay aylarında hansı kosmetoloji prosedurları etmək olar və hansıları olmaz? Bu sualı STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim kosmetoloqu Leyla Məmmədova cavablayıb. Bəzən deyirlər ki, kosmetoloji prosedurlar olmaz. Yəni, əlbəttə ki, onlar... Və hansı prosedurlar olmaz, mən onun haqqında deyəcəm. Əsasən botoks, deməli, mexaniki peelinglər və fillerlər istifadə etmək olmaz. Ancaq zaten biz bunlardan istifadə etmirik inteqrativ müalicə mərkəzində. Və bioloji prosedurlardan istifadə etsək əgər, dərimizdə olan kollagen sintezini artırmış olarıq və simamız, dərimiz öz nəmliyini qoruyub saxlayar və beləliklə də yay fəslində dərimiz qurumaz, simamız qurumaz və hətta nəmləndirici kremə belə ehtiyac olmaz. Kosmetoloq həmçinin dərimizin gözəl olması üçün gündə 2-2 litr yarım su qəbulunun mütləq olduğunu vurğulayıb. Bu ekranda gördüyünüz isə 15 yaşlı gənc oğlandı və onun mədəsində döyünən nə ikinci ürəkdir, nə də başqa bir orqan. Sadəcə olaraq, ikiz qardaşının yetişməmiş embriyonudur. Doğrudan da dünya bu xəbərlə şokdadır, birlikdə baxaq. 15 yaşlı yeniyetmənin mədəsindən əkiz qardaşı çıxarılıb. Malaziyalı gənc dözülməz ağrılardan sonra həkimə müraciət edib. Müayinə zamanı həkimlər qarnın ortasında döyünən ürəyə bənzər qəribə bir şeyin hərəkət etdiyini görüb. Daha əvvəl mütəxəssislər tibb sahəsində belə hal ilə qarşılaşmadıqlarını deyib. Əməliyyat zamanı müəyyən olub ki, gəncin qarnının ortasında döyünən ürəyə bənzər şey əslində onun əkiz qardaşının inkişaf etməmiş embrionu olub. Bu vəziyyət tibb aləmində fetus in fetu kimi tanınır və çox nadir rastlanan haldır. Əməliyyat uğurla başa çatıb. Yay aylarında hansı eynəkləri seçməliyik ki, gözümüzə ziyan olmasın? Bu barədə həkim danışıb birlikdə baxaq. İnsanlar əsasən yay aylarında günəş şüalarından qorunmaq üçün eynəklərdən istifadə edir. Günümüzdə ucuz qiymətə təklif edilən keyfiyyətsiz gün eynəkləri mövcuddur. Bəs bu sağlamlığımıza necə təsir edir? Günəşdən qorunmaq üçün eynəkdən istifadə etmək müəyyən göz xəstəliklərindən qoruyur. Lakin eynək seçərkən bəzi məqamlara fikir vermək lazımdır. Bu sözləri Bioloji Təbabət Klinikasının həkim oftalmoloqu Mustafayeva Kəmalə deyib. Günəşdən qorunmaq üçün eynəkdən istifadə etmək mütləqdir. Çünki bu, müəyyən göz xəstəliklərinin, məsələn, katarakta, makulodistrofiya kimi xəstəliklərin inkişaf riskini azaltmış olur. Lakin günəş eynəyi seçərkən müəyyən məqamlara fikir vermək lazımdır. Bunlardan ən birincisi, günəş eynəyi alarkən onun ultrabənövşəyi şüalardan qoruyuculuğuna baxmaq lazımdır. Belə ki, günəş eynəyinin ultrabənövşəyi şüalardan qoruyuculuğu 400-dən yuxarı olmalıdır. Əgər biz keyfiyyətsiz eynək istifadə edərsək, bu zaman gözümüzdə yorğunluq, qaşınma və müxtəlif şikayətlər yarana bilər ki, bunlar da həmin şəxslər üçün diskomfort verə bilər. Həkim, gözdə yarana biləcək mənfi fəsadlardan qorumaq üçün keyfiyyətli eynəklərdən istifadə etməyə məsləhət görüb.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox səhiyyə xəbəri oxumaq üçün isə sağlamolun.az saytına daxil olmağı unutmayın. Xatırladıram ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.